Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tabeliyində fəaliyyət göstərən Protez Ortopedik İstehsalat və Reabilitasiya Mərkəzində bir qrup qazi müasir texnologiyalı 4-cü nəsil protezlərlə təmin edilib. Cihazların hazırlanmasında istifadə olunan ən son texnologiyalar qazilərimizin heç bir vasitədən asılı olmayaraq sərbəst yeriməyinə kömək göstərəcək. Müharibəli illərini yüksək texnologiyalı müasir protezlərlə təminatına Prezident İlham Əliyevin tapşırığına əsasən 2020-ci ilin dekabrından başlanılıb. Genium tipli yeni texnologiyalı protezlər aktivliyi və funksionallığı ilə seçilir. İstifadəçi köməkçi vasitələr olmadan sərbəst hərəkətin daha dəqiq tənzimlənməsinə imkan verir. Bugün 6 qaziyə bu cür protezlər təqdim olundu. Bugün biz onların bir neçəsinin protezində elektron diz oynaqlarından istifadə etmişik ki, bu silektir, hansı ki onların dizdən yuxarı amputasiyaları vardır. Digərlərində isə, dizdən aşağı amputasiyalarda isə harmoni tipli protezlərdən istifadə etməklə hazırlanmışıq. Proses reabilitasiya. Reabilitasiya prosesi protezlərin istifadəsi ilə bağlı hazırlıq və maarifləndirmə işləri çox ciddi mövzudur. Bugün biz protezlərin istehsalı, qurulması və addım atmağı öyrətməklə məşğuluq. Təbii ki, bu hər şəxsə fərqli ilərləyir. Kiməsə 3 ay, kiməsə 6 ay tələb olunur. Nəticələri görürsünüz. Cavanlarımız yeriməyə çalışır. Onların bu sevincini görmək bizi də sevindirir. Ölkəmizin ərazi bütövlüyü uğrunda canından, qanından keçən qəhrəmanlarımız da dövlət qayğısını hiss etdiklərini deyirlər. Onlara təqdim olunan müasir protezlərlə normal həyata qayıtdıqlarını bildirirlər. 93-cü ildə mən 1-ci Qarabağ müharibəsindəki su qovşan uğrunda gedən döyüşlərdə yaralandım. Malicələr zad aldım, elədim. O zamanın protezləri indiki kimi deyildi. İndi şükür Allah, müasir texnologiyalar əsasında hazırlanmış protezlərdir. Mən onun sorağınla gəlmişəm 29 ildən sonra. Ümid edirəm ki, sanki öz ayağım kimi o protezlə mən tezliklə ondan istifadə edərək normal həyata qayıdacağım. Oktyabrın 27-ci yaralandım. Bir ayağımı itirdim, bir ayağım topuqdan yoxdur. Cənab Prezidentimiz Mehriban xanım təşəkkürlərimi bildirir. Yəni, ən son modə protezlərlə təmin edib. Allah bütün şəhidlərimizin ruhunu şad eləsin. 2017-ci ildə hərbi xidmət vəzifələrini yerinə yetirərkən yaralanmışam. Ondan sonra protezlə təmin olunmuşdum, yəni qəşək yeriyirdim. Ayağıma infeksiya düşdü, ayağım yenidən əməliyyat oldu. Uzun müddət protez geyinmirəm, indi yeni texnologi protezlə təmin olunacağam. Qeyd edək ki, 2020-ci ilin dekabrından bugünə dək 324 müharibə əlili 338 ədəd müasir 4-cü nəsil protezlə təmin olunub. Onlardan 124-ü 1-ci Qarabağ müharibəsi və vətən müharibəsinə qədərki dövrdə hərbi səbəblərlə əlaqədar əliliyi olan şəxslərdir. 200 qazi isə 44 günlük vətən müharibəsində və sonra yaralanaraq sağlamlığını itirənlərdir. Ülkə Rəliyeva, Əli Əkbər Baxşıyev, Mələk İnqilablı, ATV Xəbər.